Allah oldu ilk sözü, Allah oldu son sözü, yön verdi yönsüzlere, kıble sözü, yön sözü, Müslüman aleminin ilk cümlesi, ön sözü, La ilahe illallah, Muhammeden Resulullah. Sükunette ses oldu, sedayla şurla geldi, Cebrail cemalında tecelli nurla geldi, sevgiyle, merhametle, hoş bir uğurla geldi. La ilahe illallah, Muhammeden Resulullah. İlk andan, ilk saatten Hakk'a verdi meydanı, kovdu öz dergahından, lənətlədi şeytanı, İlahi sevgilərlə qucaqladı dünyanı, La ilahe illallah, Muhammeden Resulullah. İstəyimiz, sevgimiz, ülfətimiz, mehrimiz, tarixin yaddaşında iman adlı möhrümüz, möcüzədən ucada möcüzəmiz, sehrimiz, keçmişimiz, kökümüz, səhərimiz, soyumuz, azan səsləri ilə ərşə çatan boyumuz, La ilahe illallah, Muhammeden Resulullah. Bir mağara, bir mələk, bir insan, bir pıçıltı, açan yoxdur sirrini, sirr insan, sirr pıçıltı, İlqar, iman, əqidə, dözüm, səbir, pıçıltı, La ilahe illallah, Muhammeden Resulullah. 114 ad içində sayıb 50 ayədi, nizamdı, intizamdı, məfkurədi, qayədi, tükənməz bir xəzinə, dağılmaz sərmayədi, La ilahe illallah, Muhammeden Resulullah. Vahid nedir, tek nedir, bir nedir, başa saldı. Muhammed alnındaki nur nedir, başa saldı. İsrafilin çaldığı sur nedir, başa saldı. La ilahe illallah, Muhammeden Resulullah. Minaya qurban gedən bir həyatı göstərər. Zəmini, asimanı, yeddi qatı göstərər. Məkkəni nurlandırar, Ərafatı göstərər. La ilahe illallah, Muhammeden Resulullah. Allah ilə başlanar, insanla tamamlanar. Haqqa vurğun könüllər çıraqlanar, şamlanar. Hər dəfə səslənəndə kainat ilhamlanar. La ilahe illallah, Muhammeden Resulullah. Təsbih dənəsi tək düzüldükcə dənələr, açılıb çözələndi sir möhürlü dənələr, gör bir nələr etdi Tanrıya yüksəlmələr. La ilahe illallah, Muhammeden Resulullah. Sevgidən qurdu, yaptı sarayı, imarəti, İnsan sevgisi bildi ən böyük səadəti, İlk gündən xəbər verdi son günü, qiyaməti, La ilahe illallah, Muhammeden Resulullah. Fikirlər sultanıdır, düşüncələr şahıdır, Təbiyyətin xeyirlə açılan sabahıdır, Günahkar bəndələrin yuyulan günahıdır, La ilahe illallah, Muhammeden Resulullah. Cazibə qüvvəsi tək yeri göyə bağlayan, Elmi də, alimi də heyrətində saxlayan, Zamanı ötüb keçən, tarixi qabaqlayan, La ilahe illallah, Muhammeden Resulullah. Həm şahiddi, həm şəhid, həm savaşdı, həm barış. Ona çatmaq uğrunda yarış gedir, bir yarış. Tövbə, mərhəmət, dua, münacat, yalvarış. La ilahe illallah, Muhammeden Resulullah.
İmkanlardan ucadır imkanların sahibi. Məkanlardan ucadır məkanların sahibi. Güclərin, qüvvətlərin, təkanların sahibi. La ilahə illallah, Muhammədən Rəsulullah. Dünyaya səhman verən şəriət nizamıdır. Sonu haqqa qovuşan təriqət nizamıdır. O, mərifət sirdaşı, həqiqət nizamıdır. La ilahə illallah, Muhammədən Rəsulullah. İrfandır başdan başa, əhli irfan dostudur. Eşqin, nurun dostu, ruh dostu, can dostudur. O İslam pərvanəsi, o müsəlman dostudur. La ilahə illallah, Muhammədən Rəsulullah. Bir kəlmənin canında bu qədər qüdrət nədir? Rəmzdir, tapşırıqdır, eyhamdır, işarədir. Bütün çarəsizlərin dərdinə bir çarədir. La ilahə illallah, Muhammədən Rəsulullah. Gündüz qaynar həyatım, gecə yuxum da dedi. Varidatım, varlığım, varım, yoxum da dedi. Ona sevgim, rəğbətim, ondan qorxum da dedi. Ürək adlı yanar od, əriyən mum da dedi. Qüdrətdən varlığıma düşən toxum da dedi. İçimdəki səhra da, qapqara şum da dedi. La ilahə illallah, Muhammədən Rəsulullah. Düşüncədə, duyğuda, fikirdə gördüm onu. İbadətdə, səcdədə, zikirdə gördüm onu. Hər gün dilimdən çıxan şükürdə gördüm onu. La ilahə illallah, Muhammədən Rəsulullah. Toxumda torpaqdadır, mayada xislətdədir, Xaliq-i Sübhandadır, xalqdadır, xilqətdədir. Şübhədə şeytanda yox, böyük həqiqətdədir. La ilahə illallah, Muhammədən Rəsulullah. Dünyanın qəm yükünü üstümdən atar mənim. Ana laylası kimi ruhuma yatar mənim. Harda ki, dara düşsəm dadıma çatar mənim. La ilahə illallah, Muhammədən Rəsulullah. La ilahə illallah, Muhammədən Rəsulullah.